Ağstafanın 2 nömrəli orta məktəbinin idman zalında 2 fevral Gənclər gününə həsr olunan yarışda yerli komanda ilə yanaşı Qazax, Gəncə, Salyan 1 və Bakının 2 komandası olmaqla 70-ə yaxın idmançı 10 çəki dərəcəsi üzrə qüvvəsini sınayıb. Gənclər gününə həsr olunan yarışın keçirilmə məqsədlərindən biri də Ağstafada karate idman növünü inkişaf etdirmək, idmançıların ustalığını artırmaq və onlar arasında dostluq münasibətlərinin yaxşılaşdırılmasıdır. Ümumiyyətlə, biz hər il belə turnirləri keçiririk, 2 fevral Gənclər gününə bağlı. Hər il biz bu yarışları keçiririk. Yarışlarımız da əsas 6 yaşdan 15 yaşa kimi keçirilir. Ağstafa rayon Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə keçirilən yarışda əvvəlcə tatami üzərində kata mübarizəsi gedib. Daha sonra fərdi komite yarışları baş tutub. Maraqlı mübarizə şəraitində keçirilən döyüşləri rayonun Gənclər və İdman İdarəsinin təsdiq etdiyi hakimlər briqadası idarə edib. Hakimlər 8 yaşa qədər olan uşaqların döyüşlərini 1 dəqiqə 30 saniyəlik, yeniyetmələri isə 2 dəqiqədən ibarət döyüşlərin keçirilməsi ilə davam etdiriblər. Yarış VKF qaydalarına uyğun olaraq keçirilib. Belə yarışlarda döyüş bacarığını artıran bir idmançı da yığma komandaya dəvət alıb. Bizim milli yığma komandaya ayrı-ayrı illərdə komandaya düşənlərimiz olubdur. Ancaq bu illəri Musayev Məhəmməd həmin komandaya tərkibində var. Qarşıda bizi uşaq və yeniyetmələr arasında Respublika çempionatı gözləyir və həmin bu yarışda birinci-ikinci yerə çıxan idmançılar o yarışda da iştirak edəcəklər. Ölkəmizin qərb bölgəsində təşkil olunan belə yarışlardan milli komandalarımıza da idmançılar yetişdirilir. Onu da qeyd edək ki, sözü gedən yarışın sonunda qalib gələn idmançılar Ağstafa rayon Gənclər və İdman İdarəsinin təsis etdiyi diplom və medallarla təltif olunublar. Vüqar Qarayev, Samir Qarayev, TTV Ağstafa.